Hər vaxtınız xeyir, Real Televiziyasının canlı yayımını izləyirsiniz. Həftə sonu sərtləşdirilmiş karantin zamanı kommunal xidmətlərin məhdud sayda da olsa əməkdaşları iş başında olacaqlar. Bura qəza xidmətləri və digər əməkdaşlar daxildir. Hazırda sizə Azərqazın fəaliyyəti barədə məlumat verəcək ki, həftə sonu sərtləşdirilmiş karantin zamanı Azərqaz necə çalışacaq? Bu barədə bizə məlumatı təbii ki, Azərqaz İstisalat Birliyinin şöbə rəisi Ceyhun Səfərov məlumat verəcək. Xoş gördük Ceyhun müəllim. Birinci sualım və bundan ibarətdir ki, artıq ikinci təcrübəni yaşayırıq həftə sonu sərtləşdirilmiş karantinlə bağlı. Bu həftə necə çalışacaq Azərqaz və ötən həftədən hansı təcrübələr tətbiq olunacaq? Çox sağ olun, mən də salamlayıram həm sizi, həm də Real TV-nin tamaşaçılarını. Elə söz yerinə düşmüşkən, keçən dəfə də biz sizinlə bu xəbərdarlığı eləmişdik belə bir məsələni ki, hansı məqamlarda diqqətli olsun abonentlərimiz, amma çox təəssüflər olsun ki, bəzi məqamlarda yenə boşluqlar oldu. Abonentlərimiz edilən xəbərdarlığa biraz, necə deyim, soyuqqanlıqla yanaşdılar. Bundan da bu problemləri yaşayası oldular. Ona görə də mən bir daha bildirmək istəyirəm ki, əvvəlcə qeyd edeyim ki, biz 104-185 saylı çağrı mərkəzi daim aktiv işləyəcək. Deməli, 14 və 16 iyun tarixlərində hansı günlərdə ki, Nazirlər Kabinetinin qərarı ilə artıq xüsusi karantin rejimi sərtləşdirdiyi günlər aid olunub. Bundan başqa 077-3-104-104 saylı bizim WhatsApp xəttimiz daim aktiv rejimdə olacaq. Kimisə söz müraciətlərini oraya edəcək. Yenə deyirəm, baxmayaraq ki, biz məhdud saydayıq iş başında həmin günlərdə. Amma yenə də çalışacaq ki, qüsursuz və lazımı səviyyədə o müraciətləri operativ olaraq cavablandıraq, təmin etməyə çalışaq. Mən indi gəlirəm söhbətimizin əvvəlindəki əsas məqama. Biz keçən dəfə də qeyd eləmişdik ki, 6-7 iyun tarixlərində, hansı günlər ki, bu sərtləşdirilmiş karantin günləridir, xahiş eləmişdik ki, kim smart kart tipli sayğaclardan istifadə edirsə, imkan daxilində sayğaclarının göstəricilərinə baxsınlar. Ola bilər ki, onlarda az miqdarda qazın deməli həcmi qalıb. Geçsinlər mütləq bir gün qalmışdı onda ki, smart kartlarına vəsait yükləsinlər. Amma təəssüf olsun ki, bəziləri bunu eşitmədi. Və yaxud ki, ola bilər, insan da çox fikirli olsun, karantin rejiminin özündə bir psixoloji gərginliyi ola bilər. Adətən ərzaq dalınca qaçanlar çox olur. Ona görə buna bəlkə biganə yanaşma, bunu qəbul etmək olar, belə o hal olub. Amma bugün artıq bugünlə bir yerdə 2 gün imkanları var bizim abonentlərin. Baxın, 14-ü, 16-sı evdə olacaqsınız. Heç bir marketdə ödəniş terminalları işləməyəcək. Eləcə də digər yerlərdəki ödəniş məntəqələri aktiv olmayacaq. Çünki bu qadağalar var. İstisna hal kimi bizim fəaliyyətimiz məsələn davam edir. Smart kartlar, gedin smart kart tipli sayğaclarınıza baxın. Sayğacların qalıq qaz həcminə nəzər yetirin. Yəni, istənilən bir abonent özü bilir ki, mən gündəlik nə qədər qaz istifadə edirəm, yay mövsümündə və yaxud da qış mövsümündə. Ona uyğun olaraq siz tədbirli davranın. Gedin kartlarınıza bir ehtiyat məbləği yükləyin ki, indidən sizin gəlib o problemləriniz yaranmasın həmin 2 gün ərzində. Çünki əgər o qaz qutarsa, o da yükləmək üçün imkan olmayandan sonra qazsız qalmaqları qaçılmazdır. Ona görə də çox tədbirli davransınlar və bir məqamda var ki, kimsə ola bilər ki, kart oxuyucu buna kart reader deyirik, belə cihazlar olsun. Bunlar adi elektron avadanlıqlar satılan dükkanlarda var. Kart reader ola bilər. Kart reader aparatını evdə öz kompüterinə qoşaraq, yəni online ödəniş portalları var, müxtəlif portallar da çoxdur indi belələri. Yəni o orada xüsusi proqram ki var, application yüklənmiş vəziyyətdədir. Kart reader aparatına istifadə etməklə öz smart kartlarına da belə online ödənişi icra edə bilərlər. Sözsüz ki, indi bundan hamısı istifadə edilmir, hamıda yoxdur. Ən yaxşısı nədir? Gedib ödəniş terminalından azı bir manat, məsələn, vəsait qoya bilər ki, kartına, sabah o problemlə üzləşməsin. Diqqətli olsunlar, çox tövsiyə edirik ki, bu xahişimizi nəzərə alsınlar. Sonra zənglər daxil olanda ki, kartımda məbləğ qutardı, mən qazdan istifadə edə bilmirəm. Bu artıq öncədən olan bir imkan olacaq. Yenə də mən deyirəm, Real TV onda da sizin diqqətinizə çatdırdı və bugün də sizinlə birlikdə biz bu məsələni qabardırıq. Xahiş edirəm ki, çox diqqətli olsunlar. Çox təşəkkür edirik sizə. Siz sağ olun. Və təbii ki, tamaşaçılarımız da bugünə qədər artıq nəzərlərindən qaçmışdırsa, ümid edirik ki, bu xəbərdən sonra artıq hər kəs öz smart kartlarını kontrol edəcək ki, artıq bu təcrübəni biz ikinci dəfədir yaşayırıq, həftə sonu sərtləşdirilmiş karantinlə bağlı. Digər ərzaq tədarükümüzlə, həm kommunal tədarüklərimizlə görməliyik ki, həftə sonu arxayınlıqla evdə qalıb sağlamlığımızın keşiyində qala bilək. Xəbəri olan tələbatınızı isə real ödəyin.